Cuma gusulü bilirsen iki rey var. Vacib. Sünnə görənlər. Sən yəqin məndən təfsilat istəmirsən. Hansını daha doğru gördüyümü istəyirsən. Sünnədir. Hədisdə gəlir, Peyğəmbər olsam deyir ki, hər bir həddi buluğa çatmış kişiyə cümə günü qusul etmək vacibdir. Doğrudur. Başqa bir hədisdə gəlir Tirmizidə. Peyğəmbər olsam deyir ki, qusul etmək daha əfzəldir. Qusul etmək daha əfzəldir. İmam Əbu Hənifə deyir ki, şəriətdə belə bir qayda var. Dəlillərlə davranış məsələsində. Əgər bir məsələdə əfzəliyyət varsa, nə məsələsi olursa olsun, o məsələ vacibliyə dəlalət eləmir. İxtiyar var, yəni əfzəliyyət. Bunu da edə bilərsən, bunu da. O zaman bu məsələ vacibliyi hökmünü itirir. Çünki vacib olan bir məsələdə sən ixtiyar sahibi deyilsən. Fəla və rabbikə ləy uminunə həttə yuhakkimukə fīmə şəcərə beynəhum thumma lə yəcidu fī ənfusihim haracan mimma qadaytə və yusallimu təslimə. Amd olsun Rəbbinə ki, onlar səni aralarında düşən ixtilafa hakim tutmadıqca və sən verən hökmə razılıq verib tamamiyyətlə təslim olmadıqca Allaha iman etmiş olmazlar. Hökm zamanı, dartışmanı, ixtilafı dinə qaytarmaq, şəriətə qaytarmaq əmrdir yoxsa yox. Vacibdir də. Bizim ixtiyarımız varım ki, deyək, bu məsələni istəyirəm şəriətə qaldırım, o birisini qaldırmayım. İxtiyar verməyib Allah-u Teala. Və bizə lazım olan qaldırmaq və şəri hökmə razılıq göstərmək və təhsilim olmaq, yəni onu eyni zamanda əməl etmək. Vacib şeylərdə bizə ixtiyar verilir. Allah Taala deyir ki, "Və aqimus salah." Namaz qılın. Biz əmrdir, vacibliyə dəlalət eləyir. Biz deyə bilərik istəyən qılsın, istəyən qılmasın. Çünki vacibdə bu durum yoxdur. Amma əfzəliyyət gəldisə, kim bunu eləyərsə daha əfzəldir. Onda o zaman bu ona dəlalət eləyir ki, vacib deyil. Və keçən dərslərin birində də dedim ki, dəlillərə qarşı əhl-i sünnənin mövqeyi var. Bir məsələ haqqında iki dəlil gəlirsə, biri vacib, biri sünnə və yaxud da biri halal, biri haram. Bu zaman birinci mövqey hədislərin sihhətini axtarmaqdır. Hədislər səhihdirmi, hədislər zəifdirmi? İkisindən biri ortaya çıxdısa, biri zəif, biri səhih olsa, hansını götürürük? Səhi götürür, bunda ixtilaf yoxdur. Və ona əməl olunur və zəif hədis tərk olunur. Əgər ikisi də səhih çıxarsa və yaxud da mötəbar çıxarsa, onda o zaman əhl-i sünnə onları cəm etməyə çalışır. Nəinki birini əməl eləyib, birini tərk etmək. Eyni, ayaq üstə su içmə məsələsi kimi. Hansı ki, keçən dərslərdə bunun izahatı oldu. Bu baxımdan nə edirik, qardaşlar? Əgər cəm etmək mümkündürsə, hədisin rivayət olunan tarixi bəllidirsə, hansı öncə olub, hansı sonra, bunların hamısı bəlli olmadığı zaman, lakin bildiyimiz zaman ki, hədisin ikisinin də sihhəti sağlamdır, onda o zaman cəm eləyirik. Cəm eləyirik və hansı şəkildə cəm olunur, ona baxırıq. Biraz öncə zikr elədiyim iki dəlil də səhihdir. Tirmizidə gələni Albani həsənləşdirib, o birisi də Səhih Buxaridədir. Hər ikisi də mötəbər hədisdir. Bunun vacib olmadığına, amma vacibə yaxın olan sünnədir. Vacibə yaxın olan nədir? Sünnədir. Yəni, sünnə müəqqədədir. Sünnə müəqqədədir. Tərki bəyənilmir. Bu tərki xoşa gəlmir bunun. Onun əməl olunması tələb olunur, amma vacib şəkilində deyil. İbn Abbasdan soruşurlar ki, bu əsas nədir? Baxın, əsas bunu buna görə mən sözü dedim ki, bu məsələ sünnə müəqqədədir, vacib deyil. İbn Abbasdan soruşurlar ki, cümə gününün, qusulun hökmü nədir? Aynən sənin soruşduğun kimi. İbn Abbas deyir ki, cümə gününün qusulu sünnədir. Sahabənin fəhmi belə məsələlərdə bizim üçün önəmlidir, yoxsa yox? Önəmlidir. Ona görə bir insanın sahabə olmayan
10 şəxsiyyətin rəyindən bir sahabənin rəyi daha əfzəldir. Belə məsələlərdə sahabələrdən rəy tapdığımıza görə, fikir tapdığımıza görə onlardan sonra gələnlərinkinə o qədər də ehtiyac qalmır. Madəm ki, məsələ istinbat və ictihad məsələsi olur. Ona görə bu məsələnin xülasəsi budur. Xülasəsi budur. İlm əhli iki rəyə bölünür. Cümə gününün qusulunu vacib görənlər var. Cümə namazının qusulunu sünnə müəqqədə görənlər var. Dəlillərə baxdıqda cəm olunduğu zaman, onda o zaman burayı daha üstün görülür ki, cümə günün qusulu sünnə müəqqədədir. Sünnə müəqqədədir. Bəli, Allah-u Teala. İxlasla.com saytı tərəfindən təqdim olundu.